Men attan düşsem de şahit de alem. Yeni de atlanıp çapabilirim. Öz yatmış bəxtimdən agaham özüm. Uzaq üfüqlərə dikilib gözüm. Nə yaylı çarpayı, nə bağ istərəm, nə də zərzibalı otaq istərəm. Mən aza qayiləm, çox da gözüm yox, nəfsimin gözünə batırmışam, ox. Nədir hissədiyim? Bir həsir, bir şam, bir balınç, bir küzə arzulamışam. Biraz ay ışığı, bir cam təmiz su, bir yaşıl söydüm bahar qoxusu. Bir parça çörəyin ağız ləzzəti, fəqət dünya boyda ilham qüvvəti. İnan ki, o suyu, o çörəyi də, o ay ışığını, o küləyi də, havayı məccani istəmərəm mən. Əlimlə qoparıb yanar qəlbimdən, mən sizə od kimi sözlər verərəm. Söz nədir? Alovlu gözlər verərəm. Misra verərəm ki, deşilməmişdür, hər biri qəlbimin döyüntüsüdür. Yanar bir ürəkdə yaranan sözlər, fikrin şanəsi ilə daranan sözlər. Bir söz ki, yolsuzu yola gətirən, bir qəlbdən çıxaraq min qəlbə girən, Sədinin şeiri tək dərdlərə dərman, Hafiz qəzəli tək əbədi qalan. Tutulmuş gözləri aça bilən söz, illərin üstündə uça bilən söz, yaxşını yaşadıb bizi yandıran, namusu qeyrəti qanadlandıran, yatmışı oyadan qüdrətli bir söz.